Hazırdı 100%. Komanda hazırdı. Ey lalay, ey lalay, derdimin çaresi gülüm. Bu iş be, bu nazın aşkın iyidir zülüm. Gözlerine bakanda az garbi hoş olan mehebet şarabı tek. Peymanelere dolan Leyli Can, Leyli. Ah Leyli Can, Leyli Can.
sənəm heyləm yox, heyləm yox. Eşkidən yandı sənəm heyləm yox, heyləm yox. Rəhmə gəl, nazı sənəm heyləm yox, heyləm yox. Sabah-sabah qop tükülə, gəl yanına uç düyürə. Elə sinabit burada işlək edin, mən bu kəhbə istəmirəm. Hər halda mən sizə salmıram, sağ olasıram. Amma hamıya burada təşəkkür edin, biz varız ki, buna baxmağı ilə də sahib, təşəkkür edin, sağ olasıram.